Azərbaycan Silahlı Qüvvələrin sabiq baş cərrahı tip xidməti polkovniki Famil Babayev vəfat edib. O, 56 yaşında Rusiyanın Tver şəhərində dünyasını dəyişib. Qeyd edək ki, Azərbaycan Respublikası Silahlı Qüvvələrin sabiq baş cərrahı tip xidməti polkovniki, tibb elmləri doktoru Famil Əli Kərimoğlu Babayev 10 ilə yaxın bu vəzifədə çalışıb. Famil Babayev 2017-ci ildə ordu sıralarından tərxis olunduqdan sonra Tver Tibb Universitetinin fakültə cərrahiyyə kafedrasının professoru, 2018-ci ildə isə bu kafedranın müdiri vəzifəsində çalışıb. 2021-ci ilin sentyabrından isə Universitet Klinikasının fəaliyyətinə nəzarət edən tibb işləri üzrə prorektorun köməkçisi vəzifəsinə təyin edilib. 2019-cu ilin iyun ayından o, həm də 2021-ci ilin sentyabr ayına kimi 6 saylı Şəhər Klinik Xəstəxanasının cərrahiyyə şöbəsinə rəhbərlik edib. Allah rəhmət eləsin.